أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، الرحمن الرحيم، مالك يوم الدين، إياك نعبد وإياك نستعين، اهدنا الصراط المستقيم، صراط الذين أنعمت عليهم غير المغضوب عليهم ولا الضالين. قل هو الله أحد، الله الصمد، لم يلد ولم يولد ولم يكن له كفوا أحد. Aləmlərin yaradıcısı olan Allaha həmd olsun. Qovulmuş, daşlanmış, lənətlənmiş, rəcm edilmiş, Allaha rəhmətindən uzaqlaşdırılmış şeytanın şərindən rəhman və rəhim olan Allaha sığınırıq. O Allaha sığınırıq ki, aləmlərin Rəbbidir, aləmlərin yaradıcısı və tərbiyyəçisidir. Həm də yalnız və yalnız Allahadır. O Allaha sığınırıq ki, din gününün, hesab gününün mütləq malikidir, yəni hesab soracaq da Allahdır. İbadətimiz Allahadır, itayətimiz də Allahadır, yardımı da ancaq uca Allahdan istəyirik. O uca Allahdan istəyirik ki, bizi neymət verdiyi kəslərin yolu olan sirat-ı müstəqimə yönətsin. O böyük Allaha yalvarırıq, dua edirik, istəyirik, çalışırıq ki, bizi azmışların və qəzəbə düşər olmuşların yolundan uzaq tutsun. Uca Allahın rəhməti, bərəkəti və səlamı bütün peyğəmbərlərin üzərində olsun. Son peyğəmbərimiz Xatəmül Ənbiyə Həzrəti Muhammed sallallahu əleyhi və səlləm və onun əhli beytinin üzərində olsun. Allahın rəhməti, bərəkəti və səlamı Allahın, Quranın, İslamın, peyğəmbərimizin yolu ilə gedənlərin üzərində olsun. Allah sizə, ağlınıza, ailənizə, işinizə, gücünüzə, ruzinizə, qəlbinizə, vicdanınıza, iradənizə bərəkət nasib etsin. Sizi doğru, dini doğru anlayanlardan və dinin hökmlərini doğru yerinə yetirənlərdən etsin. Allaha təslim etsin. Qəlbimizi, ağlımızı, iradəmizi təslim edəcəyimiz ən etibarlı yer, ən etibarlı ünvan Allahdır. İnanın ki, hüceyrələrimiz də, qəlbimiz də, ağlımız da Allaha təslim olanda bizə dua edirlər ki, mənim sahibim məni əsl sahibinə, yəni Allaha təslim etmişdir. Və Allaha təslim olan insanın da adı müsəlmandır. Müsəlman təslim olan insan deməkdir. Allaha təslim olan insan deməkdir. Təslim olmanın da ilk şərti Qurana görə, əziz dostlar, öyrənməkdir. İnsan bildiyinə, tanıdığına təslim olar. Bildiyini, tanıdığını sevər. Bilmədiyini, tanımadığını sevməz, sevmədiyinə itayət etməz və təslim olmaz. Ona görə İslam alimlərinin görüşü budur ki, imanın ilk şərti öyrənməkdir. Maarifdir, mərifətdir, mərifətullahdır, yəni Allahı öyrənməkdir. Allahı öyrənməyənin imanı təqlidi iman olar ki, bugünkü ayələrimizdə də təqlidin nə qədər ziyanlı bir şey olduğunu Allah ayəsində açıqca ortaya qoymuşdur. Əgər vaxtımız çatsa, onu da mən sizə söyləməyə çalışacağım. Yəni, dinini gerçək, həqiqi möminlər olub, onlardır ki, dinini ciddiyə alırlar. Bütün işlərinin başına onu yazırlar. İlk onluq sıralamasında işlərinin birinci başında odur. Yəni, hər gün mən dinimi öyrənmək üçün, Allahın əmrlərini yerinə yetirmək üçün bu qədər vaxtımı, enerjimi ona sərf edəcəm. Çünki müsəlmanın ilk vəzifəsi budur. Din boş vaxtında məşğul olacaq bir şey deyildir. Boş vaxtında Quran oxuyuram. Quran boş vaxtında oxunacaq kitab deyildir. Quran enerjinin, ağlının, gücünün ən gözəl vaxtını ona ayırmaq üçün nazil olmuş kitabdır. Çünki Quranda uca Allah buyurur ki, Allahın kitabı öz mənalarını, Allahın verdiyi mesajları onun üzərində dərin düşünənlərə açar. Yəni, boş vaxtında, avtobusda, yolda oxumaq üçün bir kitab deyildir. Enerjimizi, yəni yolda, avtobusda Quran oxuyun demirəm. Amma oxuma üsulunu söyləyirəm, yəni enerjinizi, gücünüzü hər şeydən kəsilərək, ona yönələrək oxuyarıqsa, Allah da bizə ondan bir bərəkət nazil edir.
İman ağacının kökü budur. İman ağacının kökü öğrenmektir. İnsanların çoğunun dini bilgisi öğrenilmediğine göre, kulaktan dolma olduğuna göre, yanlış atasından babasından eşittiği şekilde olduğuna göre o iman tez yıkılır. Balaca bir çetinliğe düşen kimi iman binası yıkılır. Halbuki en son yıkılacak bina iman binası olması lazım. Ama gerçekten inanan insan asla ondan el çekmez. Öten seferde misal verdim. Bir insan gerçekten inanarak manasını, Allah'ın emrinin hikmetini anlayarak başını bağlasa, o insanın başını siz açtırabilmezsiniz. Kardeşi de ise açmaz. Atası üsyan etse yine de açmaz. Hayat yoldaşı ona karşı gelse, hatta ailesi dağılma seviyesine gelse bile yine açmaz. Çünkü ona inanmış ve onu bağlamıştır. Ama süyünü şekilde inanmadan, korkudan, kiminse tezgiyle bunu yedirse, o görmeyen de onu rahatça açabilir. Ya da ki başka şeylerle onu değişebilir. Allah bizden şuurlu Müslüman olmamızı istiyor, aziz dostlar. Yamsılama, süyünü, esası olmayan bir Müslüman olmamızı istemir. Çünkü onun bize de bir faydası yoktur, cemiyete de bir faydası yoktur. İslam bizim her yerde Müslüman olmamızı istiyor. Sadece namaz kılarken değil. Hayatımızda da, ailemizde de, işimizde de, aşımızda da, pulumuzda da, her yerimizde İslam'ın alametlerini görmek istiyor. Yani kazancımızın içerisinde de İslam var mı? Ama Müslümanların büyük bir ekseriyeti, büyük bir çokluğu maalesef teessüf ki dini yalnız namaza hapsetmiştir. Namaz kılanda namazını kılar, ondan sonra gider rahat rüşvet dalar. Yalan da danışar, komşusunu da alladar, mincir oyundan da çıkar, fırıldak da işleder ve bunu da çok normal karşılayır. Böyle bir iman olmaz. Böyle imanın hiç kime faydası yoktur. Bugünkü okuyacağımız ayelerde de Hoca Allah bize teklidi reddedir, yamsılamanı reddedir. Öz ağlımızı, şuurumuzu çalıştırarak bu işlere, yani Allah'ın kitabına tabi olmamızı istiyor. Biz nasip olursa 165-167 arasındaki ayetleri okumaya çalışacağız. Önce hatırladım geçen sefer söylediğimi size, eğer bilgileriniz olsun. Allah insanlara buyurur ki Allah'ın yanından nazil ettiği kitabı, rehberlik delillerini, peygamberini gönderenden sonra Allah'ın kitabını gizleyenlerin ve Allah'ın kitabını tehrif edenlerin cezası çok ağırdır. Allah'ın kitabına, ona Allah Kur'an'da Allah'a iftira atma olduğunu söylüyor. Allah'a iftira atmak nedir? İnsan Allah'a nece iftira atabilir? İnsan Allah'ın demediği bir sözü Allah değirmiş gibi diyerek iftira atmış olur. Allah heynen bu ifadeni işledi. Onlar Allah'a iftira atırlar. Din adına bir şey uydurur. Bizi de o uydurduğu şeye inanmaya çağırır. Allah'ın demediği bir sözü ya da Resulullah'ın demediği bir sözü sanki Resulullah emretmiş gibi bize söylemeye çalışır. Allah buyurur ki onlar iftiracılardır. Allah buyurur ki onlar zalimlardır. Allah sonra buyurur ki ancak eğer bunu eden adamlar varsa bu adamlara Allah'ın çok ağır bir haberdarlığını, Kur'an'da en ağır haberdarlık iki tane demene göre biri budur, biri de faiz yiyenlerle bağlıdır. Faiz yiyenlere bilirsiniz, Kur'an-ı Kerim'de ileride gelecek, Hoca Allah, onlar Allah ve Resulü ile savaşırlar söylüyor. Kim faiz yiyerse, bugün maalesef Azerbaycan ahalisinin %80'i faizin içinde. Bazıları bilmeden, bazıları da mecbur olarak girip bu işin içine. Evindeki eşyaların %90'ı kreditle değil, borçla alınmıştır. Faiz yani, faiz ne? Faiz nedir? Faiz pulundan pul kazanmaktır. Birine sana 100 manat verir, diğer geri kalan da bana 150 manat getireceksin. Ya da banklar, banklarda görülen işlerin %90'ı faizdir. Adam bana diyor ki, müellim, banka pul koyuram, onun üzerine gelen faizleri de yetimlere paylayıram. Burada ne bir şey var ki, burada çok çirkin iş var. Allah bunu reddedir. Sen faizle meşgul olursan, harama götüren her şey haramdır.
Allah eritmək lazımdır ki, Allah bizim bir insandan və bizim ölkəmizdən xeyrini, bərəkətini çəkməsin. Əgər əhali faizə gömülübsə, o deməkdir ki, Allah bizdən bərəkətini çəkmişdir. Bunun mənası o demək deyil ki, Allah bizi unutmuşdur. Bunun səbəbkarı biz özümüzük. Allah bir toplumdan bərəkətini çəkməz. Allah bir insandan bərəkətini çəkməz. Amma sən burnuna qədər haramın içinə girərsənsə, Allah o toplumdan rəhmətini çəkər. Ona görə Allah buyurur ki, faiz yiyənlər Allah və Rəsulü ilə savaşırlar. İkinci ən sərt xəbərdarlıq da bununla bağlıdır. Allah buyurur ki, Allahın demədiyini, Allahın dediyi kimi, Allahın adına yazanlar, Allahın sözlərini gizləyənlər və təhrif edənlər, Allahın, mələklərin və insanların lənəti onların üzərində olsun deyir. Biz qəsdən, insan ola bilər, qəsdən olmadan Qurandan bir şeyi sizə səhv izah edə bilər. Mən də edə bilərəm onu, hər kəs ola bilər. Amma niyyətli olaraq yox. Ya doğru anlaya bilməz, ya biliyi aşağı olar, ya yaxşı araşdırmaz, bir şeyi sizə %100 doğru deməyə bilər. Bu mümkün şeydir. Hər alimdə bu ola bilər. Heç kim Quranda olanları %100 sizə çatdırdığını iddia edə bilməz. Onda Quranın mənası tükənmiş olur. Quranın mənası nədir? Mən deyənlərdən ibarət. Elə bir şey mi olur? Bizim dediyimiz bizim Qurandan anladığımızdır. Elə deyil mi? Mən sizə hər zaman örnək deyirəm. Bak, İslam alimləri 30 cilt 40-lı təfsir yazırlar. Təfsirin sonuna da bu sözü yazırlar. Allahu aləm. Mənası budur. Hər şeyin doğrusunu ancaq Allah bilir. Yəni, mənim yazdığım yeganə mütləq həqiqət deyildir. Həqiqət mənim dediklərindən ibarət deyildir, deyir. Amma bir də var ki, İsrail oğullarının etdiyi kimi, qəsdən Allahın dediklərini yanlış yazmaq. Məsələn, Azərbaycanda din adamı deyək olar, dırnaq arasında, utanmadan, qızarmadan məqalə yazır, internetdə deyir ki, başörtüsü yoxdur. Nə deyəsən adama? Sən, qardaşın, başörtüsünü qəbul etməyə bilərsən, xanımının da baş açıq ola bilər. Bu sənin problemidir, amma Qurandakı bir hökmü yox ki, demək sənin həddin deyil, sən bunu necə söylürsən? Misyonerlərdən 5-10 manat pul alıb dinini onlara mı satırsan sən? Bundan mənası nədir? Quranın açıq ayəsini nədən söylürsən bunu? Ya da adam utanmadan, qızarmadan belə söylür. Peyğəmbərə inanmağa gərək yox. Ya, nə deyirsən adamın yəni? Çünki adam bir proqram içindədir və o proqramın da məqsədi budur. Gedəcəksən, müsəlman insanların düşüncəsini qarışdıracaqsan. Zəhərləyəcəksən onların düşüncəsini. Ya da biri utanmadan, qızarmadan belə söylüyor. Quran 7-ci əsrdə nazil olub, o dövrə aiddir. Bizə heç bir əlaqəsi yoxdur. Buyur. Allah onlara söylüyor bunu. Amma mən əgər kitabdan bir şeyi bilmədən yanlış söyləsəm, öncə bilsəm tövbə edərəm, ikinci Allah da məni bağışlayar. Çünki Allah qəlbləri bilir. Bilir ki, mənim niyyətim Allahın sözünü çevirmək deyil. Belə bir haqqımız yox. Amma bir insan öncədən qarşısına məqsəd qoyaraq, müsəlmanların düşüncəsini bulandırmaq üçün bu işin içinə girirsə, Allah onlara buyurur ki, Allahın, mələklərin və insanların lənəti onların üzərində olacaq. Yəni, bu çox ağır bir sözdür. Amma yenə də bir qapı açıq qoydu yadızdadırsa, ancaq tövbə edənlər, özlərini düzəldənlər, həqiqəti eşidənlər bundan kənardır, deyir. Bir insan tövbə etsə, Allah ona da qapısını açıq qoymuş olur. Onların tövbəsini qəbul edəcəyəm. Çünki Allah tövbələri çox qəbul edəndir, rəhmət paylayandır. Allahın özəlliyi rəhmət paylamasıdır. Həqiqəti inkar etməyə yönəlmiş olan insanlara gəlincə, yəni adam Allahı inkar edir, həqiqəti inkar edir, inkardan başqa bir şey də dinləmir, Allahın Qurandakı ayəsi ilə buyurduğu kimi kördür, laldır və kardır, möhürlənmişdir, onlara gəlincə isə Allah da onlara buyurur ki, onların cəzəsi Allahın mələklərin və bütün dürüst və ərdəmli insanların lənətinə uğramaqdır, lənəti üzərində olmaqdır. Onlar bu halda qaracaqlar və onların əzabı əsla yüngülləşdirilməyəcək, onlara əsla nəfəs almağa da imkan verilməyəcək. Yəni, Allahın əzabı hər zaman bu dünyada və o dünyada onların üzərində olacaq.
Allah bundan sonra buyurur ki, və sizin tanrınız, Allahınız tək bir ilahdır. Yəni, İslam nədir desəniz, İslam bir cümlədədir. Yəni, la ilaha illallah. Peyğəmbərimiz buyurur ki, dünyanın bütün sözlərini tərəzinin bir gözünə qoysanız, la ilaha illallahı da tərəzinin bir gözünə qoysanız, ən ağır gələn söz olur, deyir. Çünki Quranın təməli bunun üzərindədir. Tövhid inancının əsası bu sözdədir. La ilaha illallah. Allahdan başqa ibadətə layiq heç bir ilah yoxdur, söylüyür. Ondan başqa tanrı yoxdur, ilah yoxdur. Allah rəhmandır və rəhimdir. Bunların mənasını mən sizə izah etməyə çalışdım. Ondan sonra Allah, Allahın təkliyini ifadə edən ayələrə yer verirdi. Nə dedi? Şübhəsiz ki, göylərdə və yerin yaradılışında bir, gecə 8 dənə, 9 dənə bənd saydı orada. Gecə göylərin və yerin yaradılışında, gecə ilə gündüzün bir-birinin ardında gəlməsində, insanlara faydalı şeylərin olmasında, dənizlərdə gəmilərin üzməsində, Allahın göydən endirərək o ölü torpağa can verən yağışında, hər şeyi, hər çeşid, hər növ canlının çoxalmasında, küləyin əsməsində, göylərlə yer arasında özləri üçün təyin edilmiş məkanda, yəni bir xətt üzrə hərəkətində bütün bunlarda insanların düşünüb düşünməsi üçün böyük bir mesajlar vardır. Yəni Allah köynü ayələri. Bilirsiniz ki, Allah Quranda hər şeyi ayə deyir. Allaha görə çiçək də ayədir, günəş də ayədir, su da, dənizdə, balıq da hər şeydə. Allaha görə ən böyük ayənin biri də insandır. Yəni, Quranda Allah hər şeyi ayə deyir. Biz İslam ədəbiyyatında buna deyirlər köynü ayələr. Köynü ayələr yəni təbiyyətdəki ayələr. Ağaçlar, çiçəklər, günəş, su, ulduz, dəniz, yediyiniz, bildiyiniz, bilmədiyiniz hər şey köynü ayələr. Allah onlara sayır, göyün yaradılışı bizə sayır. Yaradılışı necə olduğunu bizə düşündürür. Üçüncü bir ayədə Quranın içindəki hər cümlə bir ayədir. Yəni, insan da ayə, təbiyyət də ayə, Quran da ayə və Quranın ilahi kitab olduğunun sübutunun biri də budur ki, bu ayələr arasında ziddiyyət yoxdur. İndiyənə qədər heç bir elm sahəsi, riyaziyyət də buradadır, kimyada, tarixdə hələ Quranın bir ayəsinin elmindən ziddi olduğunu söylə bilməyib, sübut edə bilməyib. Yəni, Quranın ayəsi ilə təbiyyətin ayələri üst-üstə düşür. Elm inkişaf etdikcə, Quranın içərisində qoyduğu mənaların nə qədər dərin olduğu da üzə çıxmış olacaq. İndi Allah burada buyurur ki, amma bütün bunlardan sonra hələ Allaha rəqib olaraq gördükləri, yəni ilahlaşdırdıqları varlıqlara inanmağa üstün tutanlar var. Onlar Allaha lazım olan, yəni Allahın istədiyi şəkildə Allaha sevməyən və yaxud da ki, o varlıqları Allahdan daha çox sevən insanlar var. İçinizdə deyir, Allahı olduğu kimi tanımayan, başqa varlıqları Allahı sevdiyi kimi sevən ya da Allahdan daha çox sevən insanlar var. Ancaq iman etmiş olanlar Allahdan başqa bir şeydən heç bir şeyi Allah kimi sevməzlər. Zülm etməyə yönəlmiş insanlar qiyamət günü əzaba düçar olduğu zaman bütün qüdrətin yalnızca Allaha aid olduğunu və Allahın cəzasının nə qədər çətin olduğunu bir keşkə düşünsəydilər, söylüyür. O gün haqsız yerə ilahlaşdırılanlar, yəni Allah kimi sevilənlər bu dünyada ilah yerinə qoyub Allahı deyib onları sevdiklərinin nə qədər yanlış bir şey olduğunu, bütün ümidlərinin paramparça olduğunu görəcəklər. Və sonra o tabi olanlar, yəni yer üzündə bir şeyi Allaha sevdiyi kimi sevdiklərinə tabi olanlar, deyəcəklər ki, həyatda ikinci bir fürsətimiz əlimizə düşsəydi, yəni ölümdən sonra təzdənlə geriyə qayda bilsəydik, onlar bizi necə ki, bizi aldatdılar, biz təzdənlən onlara tabi olmazdıq və öz səhvlərimizi düzəldərdik. Ey insanlar, yeryüzündə yaxşı gözəl nə varsa onlardan nəsibinizi alın, Allah buyurur. Şeytanın izindən getməyin, çünki şeytan sizin apaçıq düşməninizdir. Sizi yalnız, sizə yalnız pisliklərə əmr edər, çirkin şeyləri görməyə, etməyə yönəldər və
bilmədiyi şeyləri də Allahın adına aid edər, sizi bu yolla azdırar, amma onlara Allaha emdirdiyinə inanın deyəndə, bugün bəziləriniz də bununla rastlaşırsınız, Allaha inkara yönəlmiş insanlara deyəndə ki, qardaşım, Allahın emdirdiyinə tabi olun, onlar deyirlər, xeyr, xeyr, biz ancaq atalarımızdan, babalarımızdan gördüyümüzə iman edərik, onu söyləyirlər. Allah da belə söylüyor ayənin sonunda, bəs ataları ağıllarından heç istifadə etməmişsə, heç hidayətdən nəsib almamışsa necə olacaq? Yəni, insana deyirlər ki, sən Allahın endirdiyi ayələrə tabi ol, adam da deyir ki, xeyr, mən atamdan, babamdan gördüyümə tabi olaram. Allah da buyurur ki, əgər atan, baban doğru yolda olmayıbsa, hidayətdən nəsibi almayıbsa, sənin aqibətin nə olacaq? Onu bizə söyləmiş olur. Bu ayələrin içərisindən çıxartdığım mesajları sizinlə paylaşmaq istəyirəm, əziz dostlar. Birinci mesajı budur ki, sevgi dəyərini seviləndən alır. Bir insanın dəyəri nəyi sevdiyinə bağlıdır. Baxın, sevgi dəyərini seviləndən alır. Əgər fani, lazımsız, önəmsiz bir şey sevirsənsə, sənin də dəyərin o fani, lazımsız bir şey gələrdir. Ona görə insan da dəyərini, sevgi də dəyərini seviləndən alır. Ölümsüz olan ancaq Allahdır, ona görə də Allah sevgisi də ölümsüz sevgidir. Allah sevgisi sevgilərin ən çox payına ayıracağımız yeridir. Allah sevgisi sadəcə insanlara bu dünyada deyil, ahirətdə də fayda gətirən bir sevgidir. Yəni, siz Allahı sevsəniz, Allah da sizi sevər. Allah sevdiyinə dəyər yükləmiş olar. Ölümsüz olan Allah olduğuna görə, Allaha olan sevgi də ölümsüzdür. Allah buyurur ki, heç bir şeyi Allaha sevdiyiniz kimi sevməyin. Üçüncü mesajı budur. Burada ayədə diqqət etsəniz, Allah heç bir şeyi, Allahdan başqa heç bir şeyi sevməyin demir bizə. Allah buyurur ki, heç bir şeyi Allaha sevdiyiniz kimi sevməyin. Yəni, övladınızı da sevin, həyat yoldaşınızı da sevin, yaxşılıqları da sevin, sizin üzərinizdə haqqı olanları da, atalarınızı, anlarınızı sevin, insanın təbii, fitri olan duyğuları da bunlar. Bunları sevin, amma heç birini Allaha sevdiyiniz kimi sevməyin. Nəyi Allaha sevdiyiniz kimi sevsəniz, o sizin Allahınız olar. Adam pulu o qədər sevir ki, pul onun Allahı olmuşdur. Yəni, o pulu deyil, pul onu idarə edir. Pula görə işləmədiyi zülüm yoxdur. Pulu sən idarə edirsənsə, pul bir nimətdir. Pul səni idarə edirsə, pul bir fəlakətdir. Sənin pulu idarə etdiyinin, yəni sən pulun ağasısan, yoxsa köləsisən, sənin pulun ağası olduğunun bir əlaməti varmı? İnsanın pulun, sərbətin, vəzifənin ağası olduğunun əlaməti budur. Pulunu paylaya bilirsə, zəkat verə bilirsə, yardımlaşırsa, o pulunun ağasıdır. Pulunu ilah yerinə qoyulanlar çox xəsis olurlar. Pulunu kimsəyə verməzlər, hətta öz ailə üzvlərini xərcləməzlər. Allah bu ayədə buyurur ki, ən böyük sevgi ən böyüyün haqqıdır. Ən böyük sevgi ən böyüyün haqqıdır. Ən böyük Allah olduğuna görə ən böyük sevgi ona aiddir. Allah bu ayələrdə buyurur ki, əziz dostlar, Allahla necə münasibət qurmaq sizdə aid, sizdə nasıldır? Və bu cümlənin altından xətt çəkirəm. Allahla münasibətinizin keyfiyyəti, Allahla münasibətinizin keyfiyyəti, dəyəri, ölçüsü sizdə nasıldır? Baxın, münasibət qurmağın ölçüsünü deyirəm. Adam ciddi yağırsa, səhər-səhər durursa, dəst namazını alıb namazını qılırsa, o Allahı ciddi alır deməkdir. Ciddi bir ölçü seviyorum. Günorta azanını eşidəndə özünü namaza yetirirsə, bütün işlərin kənara qoyursa, Allahla münasibətini ciddi alır.
namazını dosdoğru, namazımı kılım da canımı kurtarım bu yükten, Allah'ı memnun edeyim düşüncesiyle yok. Namazın hedefi Allah'ı memnun etmek değil. Allah'ın bizi memnun etmeye ihtiyacı yoktur. Namazın hedefi bizi güzelleştirmek, ahlakımızı güzelleştirmektir. Ramazan orucu gelende adam dosdoğru Ramazan orucunu tutursa Allah onun nasibini ciddiye alır. Adam sizin kimi durup buraya gelirse, ne kadar mesafe kat edir, yol avtobüs değişir veya da başka bir vasıtayla buraya gelirse ve gelmekte maksadı da dinine yeni bir şey öğrenme isteğiyse o adam dinini ciddiye alır. Adam Allah'ın yasak ettiği hiçbir şeyin içine girmişse Allah'la münasebetini sağlam tutur. Adam bir iş ederken bile düşünürse, Allah ne diyer deyirse adam dinini ciddiye alır. Kardeşim ben bunu etmem çünkü Allah bunu yasaklamıştır söylüyorsa. Allah da buyurur ki Allah'la münasebetinizin ölçüsünü siz mi yenilirsiniz? Yani Allah'la münasebetini ciddiye alanlar var. Bir de böyle mesuliyetsiz yanaşanlar var. Bunun sonucu budur. Allah'la münasebetini ciddiye alanı Allah da ciddiye alır. Defelerle söyledik, bir de tekrar edelim. Bak, hidayetin ilk ölçüsü, hidayet bilirsiniz, hidayeti Allah'tandır. Hidayeti veren Allah'tır. Ama burada soru budur, Allah kime hidayet verir? Allah keyfi Allah değil. Ağlına estağfurullah, haşa, ağlına gelen her şeyi, canının istediği her şeyden Allah değil. Allah kainatı nice idare edir. Buna Kur'an bile değil, sünnetullah. Yani Allah'ın kanunları. Allah hidayet kanunu koyup mu koyuyor? Allah'ın hidayet kanunu nece işleyir? Allah'ın hidayet kanunu ilk adını insana bağlıdır. Allah buyurur ki hidayeti insan istemelidir. Bakın peygambere buyurur ki ey peygamber sen sevdiğini hidayete yönelebilmezsin. Bunun anlamı budur ki o adam var canını yandırırsan ki kaş benim emimde, dayımda, kızımda, atamda, emimde. Allah kaş bunlar da hidayet ederdi. Bunlar ötürü özünü öldürürsen Allah buyurur ki siz sevdiğinizi hidayete yönelebilmezsiniz. O adamın özü istemesi lazım. Deseniz niye? Çünkü ona da irade ve ağlı vermiştir. Bunun manası budur. Biz insanlara dinimizi güzel şekilde tebliğ edeceğiz. Bu bizim vazifemizdir. Yakin sizin de başınıza gelir. Görürsünüz adam bir ailenin içinde yaşıyorsa adam iman etmiyor. Dinini ciddiye almıyor. Ele anlarda sabırlı olmağı tövsiye ederim. Özünüzü çok böyle helak etmemeyi tövsiye ederim. Yani bizim vazifemiz Kur'an-ı Kerim'de Allah peygambere böyle buyurur. Ey peygamber sen onları zorla dine getirecek diye gönderilmedin. Yani Kur'an'ın üslubu böyledir. Kur'an deyir ki kızım sana diyelim gelinim sen de işit. Yani oradan bize bir pay var. Biz de sevdiğimiz insanlara dinimizi güzel şekilde tebliğ edeceğiz. İnanmayacaksa mensuliyet onun üzerinde olacak. Yani Allah kanunu böyle koymuştur. Sen isteyeceksen Allah da verecek. İnsan özü istemelidir. Neden Allah kanunu böyle koymuştur? Çünkü bizi ağıllı ve iradeli yaratmıştır. Allah bizim irademizden istifade etmemizi istiyor. Allah buyurur ki isteyin ki verin. Dua edin ki kabul edeyim. Siz bana taraf gelin ki ben de size taraf gelin. Allah böyle mecazlarla izah etmiş olur. Ona göre sizin her güzel hareketleriniz Allah'ın bile diyen mecazi meyanda söylüyorum. Allah'ın dikkatini celp etmek lazımdır. Namaz Allah'ın dikkatini celp eden, yönelden, Allah'ın bile diye enerjisi, rahmeti sizin üzerinize celp olması istiyorsunuzsa namaz anı Allah'ın rahmetini, dikkatini üzerinize çekmiş olursunuz. Oruç anı da böyle değil, namaz anı da böyle değil, infak anı da böyle değil, bir yetimin başını sağlamak da böyle değil. Ona göre aziz dostlar, Allah'la münasebetimizi ciddiye alacağız. Bizim bir büyük alimimiz var, o böyle söylüyor. Onun sözünü ben çok severim ve tekrar ederim. O diyor ki, mene Müslümanım diyenlere diyelim ki ciddi misin? Adam diyor, benim yanıma gelir, diyor ki hocam ben Müslümanım. Ona diyelim ki ciddi misin? Azerbaycanca bu böyle demek, doğrudan. Müslümanım, doğrudan, sen Allah düz deyirsen, hakikaten,
Elə şey olmaz ya. Bunun mənası, Azərbaycan dilində mənaları budur. Yəni, müsəlman olmaq ciddi olmaqdır. İşini ciddi tutmaqdır. Çox ciddi olmaqdır. Müsəlmanlar, səhabələr ciddi olduğuna görə dünyaya, İslam aləmi dünyaya təxminən 1000 il hökm edildi. Onu 700 ili Osmanlılar üzərinə düşür. Osmanlı 13-14-15-ci əsrin hadisəsidir. Ona qədər də İslam dövlətləri var. Peyğəmbərimizdən sonra xəlifələr var, ondan sonra Əməvilər var, ondan sonra Abbasilər var, ondan sonra Səlcuqilər var, Fatimilər var. Belə hesablasanız, bunlar nədən belə ediblər? Çünki onlar dinlərini ciddiyə aldılar. Bax, bu qaranlığa baxmayın, bu zülümlərə baxmayın. Bu zülümlərin qaranlığın içərisindəki işığı da görmək lazımdır. Bir fransız, bugünlərdə oxuduğum iki dənə gözəl kitabı var. Garudi adlı bir fransız yazarı var. Onun iki dənə kitabı var. Biri budur. Gələcək İslamındır. Fransız yazıb bunu. Biri də budur. İsrail, terror və miflər. Yəni, İsrail dövlətinin necə bir terror dövləti olduğunu biz deməmişik. Gözlü faktlarla subut edib orada. Orada İslam aləminə bir müjdə verib, onu sizinlə paylaşmaq istəyirəm. O belə söylüyür, qarılır. Nə gözəl söz söylüyür. Deyir ki, ey müsəlmanlar, küləy əsir, yelkənləri açın. Gəmilər görmüşsünüz də, yelkən açanda. Yəni, deyir ki, kapitalizmin, liberalizmin insanlığa verəcəyi heç bir şey qalmadı. Onlar dünyanı gətirdilər, bu cür savaşın, qanın, fəlakətin içinə qoydular. Dünyada tək insanları xilas edəcək şey İslam anlayışıdır. Quranın gətirdiyi rəhlərdir, deyir. Amma deyir, ey müsəlmanlar, siz yatmışsınız, siz cahilsiniz, sizin xəbəriniz yoxdur. Külək sizə doğru əsir. Külək, yəni ilahi külək, sizin İslamın gəmisinin hərəkətə keçməsini istəyir. Sizdən bir şey istəyir Allah. Deyir ki, ey müsəlmanlar, niyə yatmışsınız? Gəmilərinizin yelkəninizi açsana. Yəni, oxusanız da, dirilsəniz də. Bu fürsəti biz əldən qaçırsaq, yenə də yem olmağa məhkum olacaq. Bu fürsəti qaçırmamanın tək yolu var, əziz dostlar. Dinini ciddiyə almaq. Ciddi olmaq. Allahla münasibətini sağlam tutmaq. Ona görə Allah Qur'an-ı Kerimdə Qur'anına Həblullah deyir. Allahın ipi. Həblullah. Allahın qırılmaz ipi. Allahın qırılmaz ipi Qur'andır. Yəni, onu söylüyor bizə. Müşrikləri, kafirləri burada bizə tanır. Deyir ki, onlar Allahdan başqa ortaqlar seçənlərdir. Bugün müsəlman aləmi, əziz dostlar, şirkin içində batıb gedir. Dünyada bir alim bunu hesablayıb. Ən çox ziyarətgahların, türbələrin olduğu yer İslam torpaqlarıdır. Ən çox qəbirə gedib, qəbirdən çox şey istəyənlər müsəlmanlardır. Hər kəs qəbirdə növbəyə durublar, sıraya durublar, sırğasını, üzüyünü, cibinin pulunu məzardakinin məzar üstə qoyurlar. Onu yığıb aparanlar da biznesə çevirirlər onları. Bu adam da duasının qəbul olduğunu düşünür. Ya sən küfürün içinə girmisən? Qəbirdən istəmək şirk deyilmi? Haram deyilmi? Adamın uşağı xəstələnib, canı xəstədir, məzarları gəzir. O türbə sənin, bu türbə mənim. O ziyarətgah sənin, bu ziyarətgah mənim. O cindar, Azərbaycan xalqının yarısı falçıların yanında. Qızın ələ vermək istəyir falçının yanında. Kimin sarvadını boşaltmaq istəyir? Falçının yanında, seyirbəzin yanında. Adam evində Quranı fal kitabı, Quran fal açır adamlar. Günümüz bu bizim, halımız bu. Yəni Allahın dediyi sadəcə o dövrdəki müşrik və kafirlər deyil. Bugün də Allahdan çox, bəzi varlıqları Allahdan çox sevən insanlar yoxdur. Vəzifəsini, pulunu, şöhrətini, maşınını, evini, atını Allahdan çox sevir ya. Allah da buyurur ki, baxın, onları da sevin. Amma heç bir şeyi Allah'ı sevdiyi kimi sevmeyin. Niyə? Çünki hər neyməti verən O'dur. Niyə? Çünki sizə xeyri nəsib edən O'dur. Niyə?
Çünkü sizi insan olarak var edip size şeref veren olur. Bakın onlar peygamberimize ne buyururdular? Buradan bazı şeyler size. Onlara buyururdu ki, Allah buyurur ki neden bunlara bütlere tapırsınız? Neden bunlara ilah edirsiniz? Çünkü derdimiz bunun içindedir, bu ayenin içindedir, aziz dostlar. Ben bu işin içinde olduğuma göre, yani ben dediğime göre özür dilerim, bu şeylerden çok karşı. Bazen ben boğaza yığılırım, izah etmekten yorulurum. Bakın Allah ne söylüyor, ben söylemiyorum. Ben mümkün kadar çalışırım ki Allah'ın dediğini size çattırım. Bugün de insanlara değilsen ki, mezara gitme, oradan bir şey isteme. Diyor orada ne var ki? Ben gidirem, bana bile izah edir. Onu vasıta edirem, onun vasıtasıyla isteyirem deyir. Ben ondan istemirem deyir. Niye onu vasıta edirsen deyir? Diyor o Allah'ın yanında değerli adamdır. Hardan bilirsin onun değerli olduğunu? Atanın, babanın, eminin, dayının, ulu babanın mezarını gidip ziyaret etmişler ama o mezardan elçe etmişler. Niye göre? Maşınla yığır adamları tur düzeldir oraya, hamsın, kohum ekrabanı parlar oraya. Ve bunun büyük bir savaş olduğunu düşünür. O adamlar tekse o indi değil ki bu adamlara. Değilsen niye gelirsen deyir ki ben ondan istemiyorum ki onu vasıta edirem. Onun vasıtasıyla Allah'tan isterim. Niye? Çünkü o Allah'ın yanında değerli varlıktır. Onun vasıtasıyla ben de ona yakınlaştırırım. Yani o azizdir. O Allah'tan haş etse benim de duam Allah kabul edebilir. Bu buna benzer. Bir adam rektördür. Siz rektora uşağınızı haş etmek istersiniz. Rektorla yakın adamının yanına gelirsiniz. Dersiniz ki sen rektorla dostsan, sen benim haşımı ona değinem. Tahminen buna benzeyir. Şimdi Allah ne buyurur? Bu adamlar tekçe bu dövürde mi? Bu ilahi kelamın indirilişi, güç ve hikmet sahibi olan Allah'tandır. Allah sureye böyle başlıyor. Bak Zümer suresi 39. sure. Size o sözü diyen olsa bunu lütfen okuyarsınız. Bismillahirrahmanirrahim. Bu ilahi kelamın indirilişi güç ve hikmet sahibi olan Allah'tandır. Hakikati ortaya koyan bu vahiy sana indiren bizik. Allah söylüyor bunu. Eğer beledirse ki beledir, onda içten, yürekten bir inançla Allah'a bağlanarak yalnız onunla kulluk et. Yani sen bu kitabın, bu müezzem kitabın, bu büyük kitabın sahibinin gerçek güç ve hikmet sahibi olan Allah olduğuna gerçekten inanırsansa bu kitabın, Allah'tan gelen bu kitabın bir şükrü var. Ne etmelisin? Sen de içten gelen bir sevgiyle inanarak ona teslim olmalısın. Teslim olmak ne anlama gelecek? Allah'ın bu kitapta demediği şeyi etmeyeceksin. Yasak ettiğine kaçacaksın, emirlerini de yerine getireceksin. Ancak ona kulluk edeceksen, halis inancı yalnız Allah'a yönelmekten ibaret olduğunu bileceksen, ondan başkasına dost ve koruyucu etmeyeceksen, ondan başkasını dost ve koruyucu edenler, yani mezara gidip, mezarda yatanın çok hürmetli bir adam olduğunu bilip, o cür düşünüp, onu Allah'ın araya vasıta koyanlar değiller ki, önemli cümle indi gelir. Biz bunları ancak bizi Allah'a daha çok yakınlaştırsın diye itaat ederiz. Bugünkü problemimizin ayası bu. Bakın onlar ne söylüyorlar? Biz bunlara, ki adama değilsen gitme niye gitsin oraya değil ki. Biz bunlara yani bütlere ya da mezarda yatanlara sırf ancak bizi Allah'a çok yakınlaştırsın diye onlara kulluk ederiz. Şüphesiz Allah kıyamet günü onlar arasında hakikaten sapıttıkları, delalete düştükleri her mevzuda mütlaka hüküm verecektir. Çünkü Allah yalan söyleyen ve inatla nankörlük eden hiçbir kimseye rahmetiyle doğru yolu göstermez. Kur'an-ı Kerim'de bir ayet var. Ben de o ayeni size söylüyorum. Bu ayet 39 Zümer suresi
Üçüncü ayet. 1-3 okusanız daha güzel olur. 1-3. Şimdi Kur'an'dan bir ayet size söyleyeceğim. Allah böyle buyurur. Kur'an size yetmez mi? Allah'tan başkasını yardıma çağıranlar Allah'ın yolundan azar söyledir bu ayetler aziz dostlar. Bu ayet bize diyor ki haram ve halal koyma selahiyeti ancak Allah'a aittir. Bak ben size söyleyeyim, her şeyhin bir ilmihal kitabı var. İlmihal bir nev İslam hukukunun ehat eden kitabı. Adam özünden halallar düzeldi. Falan şey halallar yazılı bura. Haramlar boyu bura. Bu ayet deyir ki halal ve haram koyma selahiyeti ancak Allah'a aittir. Yani peygamberin bile halal ve haram etme imkanı yoktur. Halal koyma çünkü dinin sahibi olur. Halal koyma, haram koyma onun yetkisidir. Halal ve haramın ne özelliği Kur'an'ın içerisindedir. Kur'an'ın içinde haram ilan edilmenin hiçbir şey haram değildir. Geleceği yılan yavaş yavaş. Niye göre? Çünkü Allah'ın bir ismi de budur. El-Hakim. El-Hakim ne demektir? En doğru hükümleri koyan demektir. El-Hakim olanın özelliği budur ki hükmü de o koymuştur. İnsanla bağlı hükümleri de o koymuştur. Allah'ın halal ettiği bir şeyi peygamber olsa bile haram edebilmez. Hatta Tehrim suresinin 1. ayetinde Yüce Allah peygamberimize buyurur ki Allah'ın sana halal ettiği neden özüne haram edirsen? Yani senin böyle bir yetkin mi var? Selahiyetin mi var? Allah bize en çok Allah'a sevin söylüyor ve sevginin ölçüsünü gösterir. Bu ayetlere göre sevginin ölçüsü nedir? Kur'an'a göre sevginin ölçüsü 2 denedir. 1. İtaat, 2. Fedakarlık. Seven sevdiğine itaat eder. Allah'ı sevdiğini söyleyen Allah'a itaat edir yoksa etmiyor ona bakacaksınız. Allah başka bir ayetinde buyurur ki siz Allah'ı severim deyip Allah'a inanırım deyip canınızı kurtaracağını mı düşünürsünüz? Allah ölçünü bile buyurur. Seven sevdiğine itaat eder. Sevginin ölçüsü itaattir. Allah'a sevdiğini diyen adam Allah'ın dediklerini yerine getirir yoksa yok. Ona bakacaksınız. Söze yok. Sözde ha mı diyor Müslümanın? Ha mı diyor ben Allah'ı tanıyorum? Ha mı diyor ben Kur'an okuyorum? Ha mı diyor ben Müslümanım? Kardeşim senin namazın yok, orucun yok, zekatın yok, imanın yok, insanların içinde adaleti garip etmişsen, zulmün içindesen, haramın içindesen, yalan danışırsan, rüşvet görsen, adamların imanına da ölçü koyuyor. Bakın adam diyor sen kafirsen, sen cennetlisen, sen cehennemlisen, senin namazın düz değil, senin namazın boş şeydi, sen yalan değilsen. Ya sen Allah mısın, sen bu yetkiler namazın özüne götürmüşsen? Sevginin ölçüsünün iki olduğunu söyledi. Allah'a ortak koşana Allah ne söylüyor? Allah'a ortak koşanlara Allah zalim diyor. Bakın, vaktimiz az olduğuna göre yerini gösteririm. Luğman suresi, 31. surenin 13. ayetinde Yüce Allah Luğman'ın diliyle Luğman oğluna öğüt verir. Luğman'ın oğluna birinci öğüdü budur. Luğman'ın oğlunun alimlere göre o vakit 13-15 yaş olur. Belki de daha küçük olur. Ama Luğman oğluna öğüt verirken birinci bunu söylüyor. Diyor ki oğlum, ey gözümün nuru, Allah'a şerik koşma. Sonra da bunu söylüyor. Allah'a şerik koşmak zulümlerin en büyüğüdür. Zulüm, aziz dostlar, Arapça zulüm bir şeyi yerinden etmektir. Bir şeyi yerinden etmek zulümdür. Bir şeyi yerine koymak da adalettir. Allah'ın dediklerini yerine koyursunuzsa siz, yani Allah namaz kıl değilse sen de namaz kılırsan. Bak yerine koydun. Edaletli davranırsın bakın. Öyle değil mi? Allah'ın koy dediği yere koyursansa adil olmuş olursan. Zulüm ise Allah bir şeyi Allah'ın koyduğu yerden başka yere koymaktır. Allah serveti bu insanların hamısı arasında adaletle paylaşıp ama hoşbeyt olsun diye gönderip ama sen serveti rüşvete çevirmişsen, zulme çevirmişsen, insanlara zulmediysen. Allah nimetleri insan için yaradı. Ama bu gıdaların başına açılmayan oyun yok aziz dostlar.
Bugün xəstə olmayan adam yoxdur. Bunun səbəbi qidalarla bağlıdır. İnanın ki, belədir. Yediyiniz qidalar Allahın, haşa, Allahın yaratdığı qida deyil. Adam qidanın içərisində, çörəyin içinə min bir şey qarışdırır. Ətin içərisində min bir şey də baxın, Allahın qoymadığı yerə qoyur. Allahın qoymadığı yerə qoyanda nə olur? Zülüm olur. Zülümün sonu nə olur? İnsan öz əli ilə öz başına bəlalar atmış olur. Nədən bugün xərçəng xəstəliyi bir nömrəli xəstəlik olur? Hər ailədə xərçəng xəstəsi var ya. Bunun hamısının səbəbi yediyimiz qidalarla bağlıdır, içdiyimiz su ilə bağlıdır, uduğumuz hava ilə bağlıdır. Biz havanı Allahın qoyduğu yerə qoymadıq, yəni çirkləndirdik. Yerinə nə oldu? Başımıza bəla olaraq geri döndü. Bu ayə daha nə söylür bizə? Allahın iradəsinə təslim olaraq yaşamaq hidayətdir. Allahın iradəsinə təslim olaraq yaşamaq hidayətdir. Məzarda yatanın yox, bütün yox, insanların yox, Allahın iradəsinə təslim olaraq yaşamaq hidayətdir. Allahın iradəsinə təslim olmadan yaşamaq da dəlalətdir. Məzarların başında, falçıların yanında, sehirbazların yanında gedib onlardan bir şey istəmək dəlalətdir, cəhalətdir, zülümdür, Allahın sevmədiyi bir şeydir. Hərdən deyirəm ki, Allahım, elə bir imkanım olaydı ki, hər kəs mənə şidəydi, bar-bar bağıraydı bunu. Ey məzarın başına gedənlər, ey falçıların yanına gedənlər, ey sehirbazların yanına gedənlər, o qədər böyük zülümün içindəsiniz ki, nə olar, özünüzə yazıq etməyin, yalvarıram sizə, bunu eləməyin, nə olar? Peyğəmbərimizin dövründə Peyğəmbərin səhabələrdən biyət aldığı bir ağac var idi, Ridvan biyəti deyirlər ona. Peyğəmbər vəfat edəndən sonra Ömər gördü ki, adamlar gedib ağaca ki, xüsusi bir hörmət göstərirlər ağaca. Niyə? Peyğəmbər burada səhabələrdən, Ömər bilirsiniz neyinə deyil? Ağacı kəsdi. Peyğəmbər vəfat edəndən sonra adamlar o ağaca müqəddəs ağac kimi baxmağa başladı. Nə olub? Peyğəmbər bunun arxasında, altında oturub kölgələnib səhabələrlə söhbət edib. Ömər gördü ki, adamlar işi cığırından çıxartmağa başladılar. Ağacı müqəddəsləşdirməyə, ilahlamaq. Səhabəni gördü, kəsdi onun dibindən. Peyğəmbərin dedi, oturduğu yer müqəddəs deyil, Peyğəmbərin gətirdiyi müqəddəs deyil. Peyğəmbərin giydiyi başmaq müqəddəs deyil, sənin giydiyi başmaqdan bir başmaq. Peyğəmbərin əbası müqəddəs deyil, Peyğəmbərin gətirdiyidir müqəddəs, önəmli olan mesajdır. Ona görə kestirdi bilmədi bunu. İndi başqa nə deyir? Söyə baxın ayə. Başqa varlıqları Allah kimi, Allahdan daha çox sevmək bütün pisliklərin səbəbidir. Başımıza gələn səbəbi gözəlcə açıqlayayım. Allahdan daha çox bir şeyi sevmək bütün pisliklərin başıdır. Pul nəyə görə fəlakətə çevrilir? Çünki adam pulu çox sevir. Pula görə Allahın insanını öldürür ya. Vəzifəyə görə hər cür dona girir. Başqalarına təslim olmağın əlaməti nədir? Başqalarının əmrini yerinə yetirməkdir. Adam gedir, məzardakından istəməklə kifayətlənmir. Oradan torpaq gətirir evinə. Oradan o məzarın üzərində nə bilim, çörək qoyan var, konfet ondan gətirir, onu uşaqlarının dodağına sürtdürür, o torpağı gündə öpür, qoxluyur, onu bir müqəddəs şey kimi başı yastığın altına qovumuzda yatır. Adam tam əsir olmuş ona. Adam ulduz falına o qədər inanır ki, səhər duran kimi qəzet alır, ulduz fallarını oxuyur, o ulduz fallarından hərəkət edir. Orada məsələn yazıb ki, balıq bürcü, bugün evindən çıxma, evindən çıxsan məsələn başına daş düşəcək.
Ya insan ulduz falından hareket edebilir mi? Oturur televizyonun kabağında o ulduz falları gözlüyor. Bu iş sabah mermişim yeter olur. Allah okuduğumuz ayetlerde, bak yerini söylüyorum, 2, 54, 57, 7, 177 okumaya vaktimiz yoktu. 11, 101, 35, 32. Bu ayetlerde söylüyor ki bakın Allah bile söylüyor, özünüze zulmetmeyin. Bir insan özünüze zulmedebilir. Bir şeyi Allah'tan çok sevme, özüne zulmetme. Allah buyurur ki başka yerde, bakın 10. sure 108. ayet, 27. sure 40. ayet, 92. ayet, 30. sure 44. ayet, 35. sure 18. ayet. Allah buyurur ki, özetini size söyleyeyim. Hidayeti seçen özüne yakışılık etmiştir. Özüne yakışılık etmiştir. Hidayeti seçtiğinize göre Allah'a minnet koymamalısınız. Namaz kılmaya göre Allah'a minnet koymuyor. Sanki adam bir namaz da kılır, Allah'a minnet de kılır. Ya Allah buyurur ki hidayeti seçmek. Doğru yolu seçmek, adaleti seçmek, sizin özünüze yakışılık etmeyinizdir. Bu ayelerin hamısının verdiği mesaj budur. Allah'ı sevmenin ilk şartı onu tanımaktır, söylüyor. Allah deyir ki, hiçbir şeyi benim kimi sevmeyin, yani Allah'ı sevdiğiniz kimi sevmeyin. Sonra da buyurur ki, Allah'ı sevmenin ölçüsü itaat ve fedakarlıktır. Sonra da buyurur ki, Allah'ı sevmenin ilk adımı nedir? Allah'ı tanımaktır. Allah'ı tanımayan Allah'ı nece sever? Allah'ı tanımayan olsa olsa Allah'tan korkar. Nece ki Azerbaycan halkı Kur'an'dan korkur. Elim vurmur diyor. Şuna değil elini vurma. Onu güzel bir şeye büküyor. Evinin en hündür yerinden asır. Yani Kur'an'ı bir müze yaşayasına çevirir. Çünkü Kur'an'dan korkur diye Kur'an'ı elini vurma çarpar seni. Allah'ı nece tanıyak? Allah'ın sifetleriyle, fiilleriyle, zatıyla, Allah'ın yarattığıyla tanıyak. Esmalar neye göre Allah bize nazil ediyor? Rahman Allah. Rahman'ı tanıyacaksan ki Allah'ı tanıyasan. Rahim, Gafur, Gaffar, Rauf. Bunları tanıyacaksan ki Allah. Sonra Allah'ın yarattığı bütün ayeleri bak. Ağacı tanımak, Allah'ın yarattığı bir ilmi tanımak demektir. Bunu bize söylüyor Allah. Müminin özel bu ayeler değil ki müminin özelliği Allah'ı sevmek, Allah'a itaat etmek, Allah'a teslim olmaktır. Müminin tarifidir bu. Mümin kimdir? Hiçbir şeyi Allah'ı sevdiği için sevmeyendir. Mümin kimdir? Allah'ı tanıyandır. Mümin kimdir? Allah'ı sevendir. Mümin kimdir? Allah'a itaat edendir. Mümin kimdir? Allah'a teslim olandır. Bu ölçüyle yaşayan müminlerden ibaret bir toplum olsaydık, bütün dünyanın inanın, vallahi doğru söylüyorum, dünyanı biz idare ederdik. Dünyaya biz adalet dağıtardık. Adalet, sevgi, merhamet, mensupların en güzellerini, insanların en güzellerini, herkes bizim davranışımıza bakıp, ya bunları bu cür güzel eden nedir diye soracak. Allah 167. ayette orada tabi olanlara, yani bu dünyada aldandı, birine tabi oldu, orada da onlara itham edildi. Onunla bağlı o kadar ayetler var ki, mesela 7. sure var, 38, 39, 34. surede var, 32, 33, 29. surede var, 25, 80. surede var, 34, 37. ayetler, 43. surede var, 67. ayetler. Hiç olmasa bir denesin en azından okuyak ki, o sehneni de bir gözümüzün karşısında canlandıralım aziz dostlar. Allah buyurur ki eşitirsiniz böyle şeylerde. Deyir ki, siz bana inanın, ahirette sizi hılas edeceğim. Bizim şeyhe deyir, inanın, bitti. İnsanlara kurtuluş yolu gösterirler. Çünkü insanların fitreti belirdi ki, insan bir hılaskar aktarır endişe. Deyir ki, bir hılaskar olsun, gelsin bizi hılas olsun. Buna bizim nağıllarımızda da var. Biz nağıllarda buna ağaklı olan deyir. Ağatlı olan gelecek, mesela Azerbaycanlılar Allah'ı böyle düşündü. Ben bunu radyoda söyledim.
Allah göydən gələcək, qılıncını çəkəcək, gedəcək Qarabağa, oradan erməniləri azad edəcək. Allah göydən gəlməyəcək, Allahın məkanı olmaz, qılıncını da çəkməyəcək, erməniləri azad edəməyəcək. Allah o işi bizim boynumuza buyurur. Və insanların bu zəif yerini bildiyinə görə o insanlar deyirlər ki, bax, bizim cəmaata gəlin xilas olun. Bizim məzhəbdən olanlar qurtulacaq, qalan məzhəbdə olanlar da qurtulmayacaq. Yəni, adamlara toplu qurtuluş vəd edirlər. Deyirlər ki, filan məzhəbə girdiniz, qurtardınız, filan cəmaata girdiniz, qurtardınız, filan şeyxə inandınız, qurtardınız. Yəni, qurtuluş ideyası var. İnsanlar da bu ucuz olduğuna görə Çin malı kimidir bu, Çin imanı deyirəm mən buna, saxta iman, süni iman. İnsanlar da ucuz mala meyil etdiyinə görə ucuz imana meyil edirlər. Neydi? Adam deyir, gəl mənə inan, səni xilas edin, bitdi. Namaz lazım deyil, oruç lazım deyil, məsuliyyət lazım, infak lazım deyil, əziyyət lazım deyil, səhər qalxmağa gerək yox. Bütün bunları kənara qoyursan, nə olursan, girsən bizim cəmatı qutarırsan. Yəni, bu adamlar bunu söyləyənlər. Mən onlara vicdansız adam deyirəm. Onlara deyirəm ki, nə olar, bir Quran oxuyun. Baxın, Quran nə söylüyor? Bu saydığım ayələrdən sadəcə birini oxuyuram mən. Öncə Allah, Əbəsə surəsi, 80-ci surədən oxuyuram. Öncə Allah yenidən dirilmənin haqq olduğunu söylüyor. Deyir, yenidən diriliş haqqdır. Və beləcə onlar yenidən dirilişin qulaqları kar edən, çığlığını eşidəndir. Yaradılışın çökməsi də çox qeyri-adi bir şeylə Quranda təsvir olunub. Yenidən diriliş də çox qeyri-adi bir şeylə təsvir olunub Quran-ı Kərimdə. O zamanı xatırladır. Baxın, nə söylüyor? Bunu sizi xilas edəcəm deyənlərə oxumanızı istəyirəm. Hər kəsin qardaşından qaçdığı gün. O gün, hansı gün? Hər kəsin qardaşından qaçmaq istədiyi gün. Anasından və atasından, həyat yoldaşından və uşaqlarından o gün hər birinin vəziyyəti özü üçün yetərli bir əndişə qaynağı olacaq. Yəni, ananın durumu elə olacaq ki, heç övladına maraqlamayacaq, heç yanına düşməyəcək. Mənim durumum elə olacaq ki, həyat yoldaşımı, uşaqlarımı, babamı, atamı xatırlamaq belə ağlıma gəlməyəcək. Çünki mən öz dərdimdə qalacaq yəni, onu söyləyir Allah. Deyir, atanın, ananın, uşaqların, qardaşların hər birinin dərdi özünə yetəcək, hər kəs özünün başının çarəsində qalacaq. Bəzi üzlər o gün xoşbəxtlik sevinci ilə, işığı ilə par-par parlayacaq. O insanlar, deyir, Allahın verdiyi müjdə ilə sevinəcəklər. Bəzi üzlər də o gün toz torpaqla qarışacaq. Onların hər tərəfini əhatə edən bir qaranlıq olacaq. İşte bunlar həqiqəti inkar edən və yoldan sapan, başqalarını da yoldan azdıran kimsələrin aqibətidir. Sizi xilas edəcəyəm deyən bir dənə yetki var. Bir dənə qüvvə var, onu sizə göstərəcəyim indi. Sizi xilas etmə iddiası olan bir dənə Qurandır. Dünyada yeganə kitab Qurandır ki, sizə bizə deyər ki, mənə inansanız sizi xilas edəcəm. Başqa heç bir şəxsin, heç bir şeyxin, heç bir alimin, heç bir kitabın belə bir iddiası yoxdur. Çünki bu Allahın kitabıdır. Quranın bir adı da Uşradır. Türklər qız adı qoyularaq, Büşra. Büşra müjdə deməkdir. Bəşir sözü var bizdə. Adam adı qoyular, Bəşir. Mübəşşir, Üşra, Quranın bir adı da müjdədir. Allah kitabına müjdə adı qoymuşdur. Yəni, ey insanlar, yeganə kitab, yeganə varlıq Allahın kitabıdır ki, sizə deyə bilər ki, bax, mənə tabi olun, sizi xilas edəcəm. Buna inanın ki, bu belədir. Bu kitabdan və bundan başqa heç bir varlığın belə deyəcək sözü yoxdur. Ona görə adım belə qoyub. Büşra, mübəşşir, bəşir, müjdə verən kitab. Bak, kızınız olsa, nəvəniz olsa adın Büşra qoyun. Adın Betül qoyun. Betül, Quranın bir sifətidir. Məryəmə aid etmiş Allah bunu. Yəni, ən iffətli, ən həyalı, ən namuslu deməkdir.
Meryem'in özelliğidir bu. Bizim şeyhimiz Kur'an. Allah Kur'an'a imam değil. Allah Kur'an'a imam değil. İmam kimdi? İmam önde duran demektir. İmam önde durmak demektir. Önder, lider demektir. Bizim imamımız var. Bizim imamımız Kur'an'dır. Kur'an'dan başka imam tanımırız biz. Allah buyurur ki, bak o ayetleri okumak imkanı yoktu, birini okudum. Onların hesabı bitmez. Onlar derler ki cehennemde, Allah'ım bizi öldür kurtar. Ama Allah diyor ki siz ölmeyeceksiniz. Tekrar tekrar, tekrar tekrar, ebedi hesabınız cüngülleştirilmeyecek sizin. Bu dünya çok kıymetlidir aziz dostlar. Bu dünya ahiretin kazandığı yerdir. Allah Resulü buyurur ki bu dünya ahiretin tarlasıdır. Allah Resulü Kur'an ayetini bak namazda her gün okuyor. Rabbena atina fi dünya hasene ve fil ahireti hasene ve qina azabennar. Bu Kur'an ayetidir Bekare suresinden. Allah'ım bizim bu dünyamızı da güzel yarat. Ahiretimizi de güzel yarat. Bizi cehennem azabından kurtar. Rabb ve qina azabennar ve qina azabennar ve qina azabennar. Nar ateş demektir. Yandırıcı alov demektir. Ve qina azabennar. O ateşin azabından bizi kurtar Allah'ım söylüyor. Allah Resulü sevgili kızı Fatime'ye, ey güzel kızım, ey ağıllı kızım, atanın peygamber olduğunu arkayla olma, yakanı Allah'ın elinden kurtar deyir, adam diyor gel bizim cemaate kurtar. Ya vicdansız insanları niye aldatırsın? Allah buyurur ki size yararlı şeyler yaratmışım, yararlarından yiyin. Yemek fayda getirmektir. Öyle değil mi? Organizmin bütün vitamin ihtiyacınızı yemeğiyle karşılıyorsunuz. Yemeğiyle karşılıyoruz, yemeğiyle ödüyoruz. Yediğimiz her şeyi Allah yaratmayayım mı? Yediğimiz her şeyin içerisine Allah güzel nimetler yerleştirmeyeyim mi? Allah buyurur ki, o yarattığım güzel nimetlerden, halal olanından ve temiz olanından, tayyip olanından yiyin deyir. Yemek fayda götürmektir. Sahte haram koymak şeytanın izinden gitmektir Allah söylüyor. Bak diye şeytanın izinden gitmeyin. Şeytanın izinden gitmeyin demek değil. Şeytanın izinden gitmeyin, şeytanın dediğini gitmeyin. Çünkü bir adamın izinden gitmeyin, onun ardınca gitmeyin demektir. Allah buyurur ki, serbestlik esastır, yasak istisnadır. Bak önemli bir Kur'an ölçüsü söylüyorum. Serbestlik esastır, yasak istisnadır. Kur'an'daki yasakları saysanız bir parmak tutar. Bu kadar. Bundan başka yasak yoktu. Ona göre ölçü nedir? Serbestlik esastır. Yasak istisnadır. Sonra ne buyurur? Allah buyurur ki gıdada iki özelliği olması lazım. Bak müminlerin gıdasında ne olmasını Allah buyurur. İki özellik. Halal ve temiz. Halal ve teyyib olanın yiyebilir. Halal ve temiz olmak bir, Allah'ın emrettiği. Mesela bir gıda temiz olabilir ama haram olabilir. Mesela aldığınız et halaldı, temizdi, güzeldi ama siz onu oğurlamışsınız, oğurlayıp getirirsinizse o halal gıda haram olmuş olur. Öyle değil mi? Birinin bağının meyvesine girirsiniz, bağından almaları getirirsiniz, alma tayyiptir. Kur'an'daki ifadesi tayyip, yani tertemiz. Temizdir ama siz o almanı oğurladığınıza göre o alma ne olmuş olur? Haram olmuş olur. İki tane ölçü buyur Allah buyur. Halal, ellerinin kazancını olanla yiyeceksin. Peygamber ellerinin kazancıyla dolanan insanların elinin içinden öpüyor. Peygamberimiz iki adamın elinin içinden öpüyor. Biri kızı Fatime'dir. Çünkü Fatime un değirmanı çekmekten elleri yara olmuştu. Bir de bir sahabesi var. Bir gün küçede görüştü. Peygamber eliyle selamlaşarken bile elinin içinin neyse deştiğini gördü. Bu ne dedi? Ellerini açtı. Gördü. O kadar kabardı ki elleri. Ellerinin kabarları sanki böyle dik dik kalkmış. O kadar adam elleri kabar bağlamış. Bu ne dedi? Dedi, ey Allah'ın Resulü, seherden akşama kadar ailemi dolandırmak için çalışıyorum. Peygamber onun ellerini açtı, içinden öptü. Dedi ki, Allah'ın sevdiği eller bu ellerdi. Bizim gıdamızda iki özelliği olmalı dostlar. Müslümanın gıdasında bir halal, bir temiz. Temizlik hem de tıbbi tarafını maraklandırır bizim. Yediğimiz gıda tıbbe uygun diyor.
Haram yesek ne olar? Allah'ın cevabı değil mi ne olar? Haram yeseniz budurarsınız diyor. Haram yiyen budurar. Bir insanın servetini halaldan mı haramdan mı kazandığını bilmek istiyorsanız size kazandığını harekeşlerine bakın. Eğer adam toylarda dolar şeyin ağzını açıp böyle sepeleyirse yere, pulun üstünde reks edirse bilin ki haram kazanır. Halal kazanan adam başa pul dökemez. Pul da nimettir, Allah'ın servetidir. Sen tezdenden akşama kadar gözünün, ağlının enerjisini verip bir tike pul kazanıp sonra da ona parıp toyda cemaatin ağzına dökersen mi? Dökmezsin. Ona göre İslam alimleri değiller ki bir insanın halaldan yoksa haramdan kazandığını bilmek için onun kazandığı serveti harakeşlediğine bakın. Bakın İslam alimlerin bir görüşünü size söylüyorum. İslam alimleri buyurur ki dinin %90'ı bakın halal gıdadır. Bir meyveye haram girdiyse o bütün ibadet imanı darmadağın ediyor. Böyle bir şey var. Güvecin bir şey. Ona göre ben hatırlıyorsam hemşe hanımlara bunu kısa söyleyeyim. Diyelim ki gençlere diyelim, yaşlılara diyelim, herkese diyelim, radyodan diyelim, bağıra bağıra diyelim. Diyelim ki seher seher hayat yoldaşınızı işe yola salın. Sen yatağında yatıp elin işe gitmesin. Bu doğru bir şey değil. Dur, ondan kabak dur. Evde sevgi yaratmanın yolu budur. Onun güzelce işe yola sal. Gençlere hususen aile kuranlara, kurmak isteyenlere diyelim bunu. Aileni güzel kapıya gider gel yola sal. Ona dua et eşit eşit. Hayat yoldaşının dilinden dua eşitmek hayat yoldaşının sevgisini artırar. Allah'ım benim hayat yoldaşımı koru de ne olur. Ama bir şey de elave edin onu diyelim. Lütfen benim evime haram getirme diyeyim. Azerbaycan'da her hanım hayat yoldaşına kapıdan çıkarken benim evime haram getirme deyse problemimiz hallolur. Ama biz böyle demirik. Diğer git gör ne kadar mümkündü. Çal çal. Oğurla başkalarının kişileri getirdi. Sen niye getirmedin? Oğurla getir. Bunu dediğimize göre de bugün de. Haram bir metbehe girdiyse, bir eve girdiyse harama kalır. Yani orada senin namazın, orucun bir önemi yok. Ona göre İslam alimleri diyor ki, ibadetin %90'ı halal gıdadır. Önce iki dudağınızın arasından medenize gidene bakacaksınız. Biz ne yiyirik? Halal mı yiyirik, temiz mi yiyirik yoksa yiyirik? Bugün evlerde uşakların, valideynlerinin üsyanı artır. Mesela ben bu işleri görürüm. Mesela adam evinden kaçır. 10'da okuyor, 11'de okur evinden kaçır, kız evinden kaçır, oğlan evinden kaçır. Adam, zengin bir adamda uşakları narkoman olur, koş belanın içerisine düşüyor. Nedir bunun sebebi? Bunun sebebi haramdır. Üsyanın sebebi haramdır. Allah buyurur ki, yeryüzünde her şeyi insan için yaratmışım. Allah buyurur ki, yasak olmayan her şey halaldır. Allah buyurur ki, din insanın temel ihtiyaçlarını yasaklamaz. Bakın bu önemli bir cümle söylüyor. Dinin sahibi Allah, insanın temel ihtiyaçlarını, yani bir insanın yaşaması için zerre olmaz, hiçbir şey yasaklamaz. İnsanın evlenmeye ihtiyacı var mı? Var. Onun yolunu Allah koymuş mu? Koyuyor. Nikah koyuyor. Sizi bir kadından ve bir kişiden yarattım. Evlenin diyor. Bak evlenin. Allah evlenme ihtiyacını insanın içine yerleştirir. Onu da ödemeye yolu gösterir. Bizim suya ihtiyacımız var mı? Bedenimizin %80'i sudur. Suya ihtiyacımız var, su yaradır. Siz bana bir şey gösterin ki insan bedenine ihtiyacı olsun ama Allah onu yaratmasın. Din insanın temel ihtiyaçlarını yasak etmez asla. Halal hem de aziz dostlar bir dini terimini İslam hukukuna göre halal nedir bakın. Şer'en icaze verilmiş demektir. Yani Allah'ın icaze verdiği şeydir. Halal sadece bir söz değildir. Tayyip nedir? Tayyip sözünün manası budur. Çünkü Allah ayette buyurur ki sizi halal ve tayyip olanından yiyin. Tayyip temiz, insanın hoşladığı, içinde sonsuz faydalı olan şey demektir. Bana derler ki mellim, broiler tavuğu halallı yoksa haramdı. Diyelim broiler tavuğu halal ve haram olması dinin mevzusu değil. Broiler tavuğu haram değil ama tayyip değil.
Ona görə baxın, önəmli şey söylüyor. Tayyib deyil. Süni yumurtalar müəllim deyil, bu halaldır, haram. Deyirəm ki, halaldır, amma tayyib deyil. Allah iki şərt qoymuyor. Bir şərt qoymuyor ki, Allah buyurur ki, halalından və tayyib olandan yiyin. Yəni, bir şey halal ola bilər, amma tibbi baxımdan çirkin ola bilər. Yəni, adam yumurta satır, amma yumurta deyil. Toyuq satır, 3 aya toyuq mu olur? 28 günə toyuq mu olur yəni? Nəyə görə belə qoyub? Çünki biz tayyib yemədiyimizə görə də xəstələnirik. Bunu belə düşünməniz lazımdır. Bak, insanın bədəninin yaradan da Allahdır. O bədənin ehtiyac kodlarını ora qoyan da Allahdır. Təbiətdəki şeyləri yaradan da Allahdır. Allah təbiətdəki özəlliyi ilə insanın bədənindəki özəlliyi arasında uyğunluq yaradır. Yəni, Allahın yaratdığı bədənlə, Allahın yaratdığı yumurta arasında uyğunluq var. Allahın yaratdığı kimi olsa yumurta, onu yesəniz ziyan çəkməzsiniz. Amma siz nə edirsiniz? Allahın yaratdığı suya, meyvəyə, ətə, yumurtaya müdaxilə edirsiniz. Ora bir şey yerləşdirirsiniz. Niyə görə? İri olsun, çox satılsın, çox pul qazanın. Baxın, tamah damısı. Nə olur? Allahın qoyduğu bədənə Allahın razı olmadığı formulda bir qida daxil edilmiş olur. Bunun mənası budur. Elə deyil mi? Allah doğulan uşaq üçün nəyi məyən edib? Ana südünü məyən edib. Siz gözəl bir yeməyi pişirib, körpənin qabağına qoymaq kimi bir şeydir. Onun ehtiyacı yox ona. Bax, sizə bilirsiniz yaqın, amma mən də təkrar edirəm. Uşaq doğulandan sonra, uşağın həftələr keçdikcə südün tərkibi də dəyişir. Məsələn, uşaq doğulanda ananın südünün tərkibi bir cür olur. Bir həftədən sonra tərkib uşağın ehtiyacına görə dəyişməyə başlayır. Bir aydan sonra ana südünün tərkibi bir ailə uşağın ehtiyacına yoğunlaşır. İlahi nizam var burada. Və bunun ardınca da Allah nə söylüyür? İki ilə qədər uşağın əmizdir, söylüyür. İki ilə qədər uşağın əmizdirməsə nə olacaq? Düşüncəsiz, sapıq, xəstəliklərə dözümü olmayan, zəif, çalışa bilməyən adamlar olacaq. Bunun səbəbi budur. Yaddaşsız, adam ana südənməyib. Halal və tayyib bu qədər önəmli bir şeydir. Ona görə diqqət edəcək yediyimizi, əziz dostlar, yemək deyib qarnımızı doyurub keçmək üçün baxmayacaq. Halal mı, tayyib mi? Halal mı, təmiz mi? Quranda Allah halalları saymaz. Allah Quranda haramları sayır. Niyə görə? Bayaq dediyim qaydaya görə. Dində önəmli olan sərbəstlikdir. Yasaqlar istisnadır və azdır. Baxın, donuz ətidir. Yasaq qoyulan odur. İçkidir. Onu yasaq qoyub. Axan qandır. Qan yox, ha, bax, axan qan söylüyürəm. Bəli. Çünki aldığınız ətin içində də qan var. Də var, yoxsa yoxdur. Ciyər yeyirik. Ciyər halal mı? Halal. Ciyər tamam qandan ibarət deyil mi? Allah deyir ki, axan qan haramdır. Yəni, belə saysanız bir 10-10 dənə şey çıxara bilərsiniz. Başqa bir şey yox. Amma siz bizim elmalı kitablarına baxın. Yüzlərlə haramdır. Qadın səsi haram. Qadınla danışmaq haram. Qadınla salamlaşmaq haram. O, nə bilim, filan şey eləmək haram. Onu qoymaq haram. Ay kişi, sən nə düzətmirsən, qardaşım? Allahın demədiyin sən Allahın adına. Niyə yazmışsan bunları? Haradan çıxartdın bunları? Musibi haram. O haram, bu haram, sağa baxmaq haram, evə gəldə əvvəlcə sağ ayaq atmalısın, sağ atmasa geri qayıb. Niyə, nə olursa baxımda? Adamları əsir alıblar olmalı. Televizora baxmaq haram, radio qulaq asmaq haram, hər şey. Allah qadına deyir ki, üzün, əlin, topuqdan aşağı, ayaqların içində hər yer örtür, adam üzüm də örtür, ona bir dənə şey qoyur, onu da görmür, bir dənə qoluna girib onunla gəzir. Ya bu şeyi niyə bir ölçüdən çıxarırsınız, xoşunuza mı gəlir yəni bu? Hələ haramları mən sahibana tutarmadı. İndi məsələn, işi təzə haram qoyub, qırmızı yemək haram. Qırmızı rəngdə yeməyim deyir. Haradan çıxartdın bunu qarabər?
Bak onun üçün çox önəmli şeyin üzərində mən dururam. Niyə görə israr edirəm bunu? Deyirəm ki, lütfən bax siz də, sizə israr edən olsa bunu söyləyin. Halal və haram qoyma yetkisi Allah aiddir. Ya mən qırmızı giyirim, sənə nə? Bak mən qırmızı giymişim, sənə nə? Radyo, Əfqanistanda radyo qulaq asanların əllərini kəsirlər. Qulağını kəsir adam. Baxın, bunu nəyə görə söyləyirəm? İnsana halal-haram qoyma yetkisi qoysanız, burada olacaq. Ona görə Allah deyir ki, əl-hakim olan mənə haramla halalı mən məyin edir. Çünki Allah bilir ki, bu insan azqın varlıqdır. Buna halal-haram qoyma yetkisi versəm, inanılmayan halal-haramla qoyacaq. Dörd dənə arvad alır, birinə də deyir ki, arvadın deyir, boşanma haqqı yoxdur, mən istəsəm boşayaram. Haradan çıxartdın bunu? Arvad deyir, qadın insan deyil mi? Qadının boşanma haqqı da var, məhkəməyə də verir, səndən canını da qutarır. Niyə yox bu haqqı? Çünki adam öz canı belə istəyir haqq adamın. Ona görə dostlar, insanlara halal-haram qovmə yetkisi vermək olmaz, ona görə Allah vermək. Allah qoyur. Şeytanın iziylə getməkdə nə anlama gəlir? Şeytanın iziylə getmək, şeytanın və şeytan kimi insanların uydurduğu halal və haramlara tabi olmağa gəlir. Adam haram halallar uydurur və özəri gəlir. Ona görə də kəfən sanır. Toxunulmaz kəfən. Ateş yandırmaz kəfən. Allah Allah. Allaha meydan oxuyur ha. Allahın ateşi bunun qoyduğu, üfürdüyü kəfəni yandırmayacaq. Adamın Allah təsəvvürünü düşünürsünüz mü dedi? Deyir, gəl, mən səndən tövbə alır. Adam tövbə alır. İslamda tövbə almaq var. Şeytandan qorunmağın yolunu öyrədir bu ayə bizə. Yorulmadınız ki, şeytandan qorunmağın yolu iki dənəmdir, iman və təqva. Allah buyurur ki, şeytan sizin açıq düşməninizdir, ancaq həqiqətən Allaha təslim olanlara şeytanın bir təsir gücü yoxdur. İnanan şeytandan güclüdür. İnanan şeytanı məğlub edir. Şeytanın inanan qarşısında heç edəcək heç bir şey yoxdur. Bunun ən gözəlini Peyğəmbərimiz söyləmişdir. Peyğəmbərimiz buyurur ki, hər birinizin bir şeytanı var. Biri soruşur ki, ey Allahın Rəsulü, sənin də şeytanın var mı? Deyir, mənim şeytanım vardı, müsəlman oldu. Yəni, mən şeytanımı idarə edirəm, şeytan mənə idarə edirəz, deyir. Nə qədər güzəl söz söyləyir ya, Allah razı. Allah burada bir yasak da buyurur. Deyir ki, Allah'a aid edilməyən əmir və yasağı, Allah'ın əmir və yasağı kimi qoymaq haramdır. Yasaqdır, söylüyor. Baxın, Allah'a şərik qoşmağın yolunu biri də budur. Adama deyirsən, Allah'a şərik qoşma. Adam elə bilir ki, şərik qoşmaq ancaq bütü qoyub, bütə itaat etmədi. Yox, Allah'ın adına əmir və yasaq uydurursansa və ona o əmir və yasaqlara itaat edirsənsə, o Allah'a şərik qoşmağın ilə ən böyük. Bu, xristiyanlardan ya da ki, İsrail oğlanından biri Rəsullahın yanına gəlir, Rəsullahla söhbət edir, Rəsullaha deyir ki, ya Rəsullallah, biz onlara inanmırıq ki, biz onların dediyini yerinə yetirmirik ki, Rəsullah deyir ki, sənə belə soruşuram, sizin papazların ya da ki, din adamlarının haram dediyinə haram, halal dediyinə halal deyirsiniz mi? Deyir, deyir, deyir ki, şirk budur. Rəsullah belə susturur onu, yəni belə başa salır onu. Şirk daha nədir? Baxın, xurafəni dinin parçası kimi göstərmək. Xurafələri, xurafələr var, evdən çıxanda qara bir şey çıxsa geri qayıt. Təh sabır gəlsə evində otur. Ağızda qarğa qarıldıyırsa bəddə hadisə gələcək. Bunlar hamısı xurafələrdir, baxın. Bu xurafələri dinin parçası kimi göstərmək də haramdır. Allahın dinini pozmaqdır bu. Şeytan insanı öncə çirkin işlərə yönəldər, əgər bunu bacarmasa, halallara haram olsun deyə tanıdır. Halamla haram bir-birinə qarışdırır yəni. Həqiqət, bu ayələr buyurur ki, həqiqət dəyərini Allah tanır.
Həqiqətin qaynağı Allahdır. Baxın, Hud surəsində Peyğəmbərimizə belə buyurur Allah, ey Muhammed, Allahın dediyi kimi doğru ol. Demirə doğru ol. Lütfən cümləyə fikir verin, ayəyə fikir verin. Allah buyurur ki, Allahın dediyi kimi doğru ol. Yəni, doğrunun ölçüsü, həqiqətin ölçüsü Allahdır. Əgər doğrunun, həqiqətin ölçüsü insan olsaydı, yeryüzündə 7 milyard ölçü olardı. 7 milyard ölçü olsa o cəmiyyəti yaşayabilməzsiniz. Həqiqətin qaynağı Allahdır, onu söylüyor bizə. Sonra nə söylüyor? Atalarınızdan gələn hər şey doğru deyil. Ayədə nə buyurur? Deyir ki, sizi Allahın endirdiyinə iman edə çağırın deyəndə deyir ki, biz atalarımızın endirdiyinə inanırıq. Atalarımızın inandığına biz inandırırıq. Allah buyurur ki, atalarınızdan gələn hər şey doğru deyil. Allah buyurur ki, seç. Baxın, müsəlman ağlı seçən ağlıdır. Yəni, mən atamdan, babamdan, nənəmdən bir şey görsəm, onu seçərəm. Seçmək üçün əlimizdə nə lazımdır? Tərəzi lazımdır. Çünki seçmək üçün bir alət lazımdır, bir vasitə lazımdır. Seçmək üçün ölçümüz Qurandır. Qur'anı qoyacaq qarşımıza, öyrənəcəyik. Atamızdan, babamızdan eşitdiyimizi bu Qur'anla ölçəcəyik. Mənim atam belə deyirdi, amma Qur'an belə deyilir. Dinlə bağlı ölçünün, həqiqətin qaynağı Qur'andır. Din adına danışarkən hər adamın dediyini Qur'anla ölçəcəksiniz. Deyəcəksiniz ki, hoca, müəllim, şeyh, filan kəs, sənin dediyin Qur'ana doğru deyil. Qur'anda bir şey yoxdur. Sən deyirsən ki, Meyraç gecəsində Allah, Peyğəmbər Allah'ı görmüşdür. Haşa. Qur'an deyir ki, Allah'ı kimsə görəməz deyir, insanı görəməz deyir. Sən deyirsən ki, Meyraçda Allah çıxdı, Peyğəmbər çıxdı, pərdəni götürdü, baxdı, gördü, Allah onunla söhbət eləməyə başladı. Ya sən Allah bəs insan olmaz, Allah əşya deyil, cisim deyil. Allah Quran buyurur ki, insan gözü Allah'ı görəməz. Sən bunu nə söylürsən? Sən şirk söylürsən. Ya. Sən Peyğəmbərimizə iftira edirsən, Allah'a iftira edirsən, cəmaatı azdırırsan. Sən Allah'ın demədiyi bir şey niyə Allah'a söylürsən? Allah buyurur ki, məni insan gözü görə bilməz, sən deyirsən ki, Peyğəmbər Allah'ı görürdü. Baxın, bu ayə daha nə söylüyor? Dəlilsiz, sübutsuz ataların ardınca getmək insanı dəlalət aparır. Atanızdan, babanızdan din adına nə eşitmişsinizsə, onu süzgəçdən keçirmədən, Qurana vurmadan, Qurandan ölçmədən onun ardınca gedərsinizsə, azarsınız söylüyor. İndi önəmli cümləsi gəlir. Quran təqlidi rədd edir. Təqlid, ərəbcə bir sözlü, yansılamaq deməkdir. Başqa bir ölçü deyirəm. Dörd məzhəbin imamı bir şeyi öyrənərkən dəlilləri öyrənməyi fərz saymışdır. Dörd məzhəb imamı deyir ki, dinlə bağlı bir şeyi öyrənən insan onun səbəblərini öyrənməyinə mükəlləf, gedib öyrənməlidir. O alimlər deyirlər ki, dinlə bağlı deyilənlərin Quranla uyğunluğunu araşdırmaq vəzifədir. Bu ayə deyir ki, dinlə bağlı bildiklərinizi Quranla test edin. Yoxlayın. Bir əşyanı laboratoriyaya qoyurlar, laboratoriyada test edirlər. Görək, məsələn, bu satılan qida gerçəkdən halal mı, tayibdir, yoxsa tayib deyil. Laboratoriya sizə analizin cavabı gəlir. Laboratoriya deyir ki, yediyiniz qida halal deyildir. Elə deyil mi? Bir insanın qanından örnək götürürlər, aparırlar laboratoriyaya. Laboratoriya qanı analiz edir, sizə cavab verir. Deyir, qanınızda heç bir problem yoxdur. Ya da var. Dinlə bağlı da laboratoriya var. Dinlə bağlı laboratoriya Qurandır. Mənim dediyim Qurana uyğundursa doğrudur. Uyğun deyilsə doğru deyildir. Allah burada buyurur ki, din anlayışınızı Qur'anla test edin. Allah buyurur ki, doğrunu tanımağın iki yolu var. Biri nedir? Ağıl. Allah insana niye ağıl verdiğinin cevabı da buradadır. Allah insana ağılı ona göre verir ki, doğrunu aktarsın, tapsın. Allah'ın verdiği ağılla doğrunu tapmayan insan, ağlından istifadə etmeyen insandır. Ağlından istifadə etmeyen insana da Allah ölü deyir. Sonra nə söylüyor? İkinci yol nədir? Hidayətdir. Ağıldan istifadə səndəndir, hidayət Allahdandır.
Bax, hidayətə qazanmağın ölçüsünü deyirəm. Ağlından istifadə etmək səndən biz araşdıracağıq. Elə deyilmi? Araşdıracağıq dinimizi. İndiki gənclər yaşlı nəsil kimi deyil. İndiki gənclərə deyəndə ki, namaz qıl deyir, niyə namaz qılmalıyam? Mən indiki gəncləri haqlı sayıram. Yəni, araşdırmaq istəyir. İstəyir ki, onu anlasın. Nədən Allah örtünməyimi əmr edir? İstəyir, gənc istəyir ki, onu səbəbini öyrənsin. Doğru düşünün. Allah da belə etməmiz istəyir. Əvvəlki nəsil belə idi ki, itayət nəsli idi. Özündən böyüyə etiraz eləmək mümkün deyil. Deyirlər, namaz qıl, namaz qıl. Bitti. Sorğu-sual yoxdur. Amma elə bir şey yoxdur. İndiki gənclik sorğuluyor. Deyir ki, Allah namazı niyə əmr edir? Bunu mənə izah et. Doğru mu deyir? Doğru deyir. Bax, ölçünü deyirəm, ağlından istifadə bizdəndir, hidayət Allahdandır. Cavab, Allah hidayəti kimə verər? Allah hidayəti ağlından düzgün istifadə edənə verir. İnsanlara belə deyirlər, Allah istədiyinə hidayət verir, istədiyinə də verməz. Belə Allah olabilir mi? Əgər belə olsaydı, o hidayət vermədiyi adam Allaha deməz mi? Allah mənə niyə hidayət verirsin? Adam deyir ki, öncədən hər şey yazılıb. Kim cənnətə girəcək, kim cəhənnəmə girəcək. Hamısı yazılmışdır, deyir. Sənin əməklərin boş şeydir. Onda cəhənnəmə girənin günahı nədir? Onu sormaz mı? Onda sizcə vicdanla düşünün və özünüz içinizdə cavab verin. Onda Allah ədalətli olur mu? Allah birini kefi gəldiyi kimi cəhənnəmə yazıb, bir qismini də cənnətə yazıb, belə Allah olsaydı, bir müəllim düşünün, kefin istədiyinə 2 yazır, kefi istədiyinə 5 yazır. O müəllim ədalətli ola bilir mi? Nə deyərsiniz o müəllimə? Allah yolları yazmışdır. Seçim insana aiddir. İstəyirsən cəhənnəmi seç, istəyirsən cənnəti seç. Heç kim günahını Allahın boynuna qoymasın. Allah buyurur ki, ağlından istifadə et, sənə hidayət verin, buyurur. Baxın, nə söylüyür? Ən gözəl cümlənin biri gəlir. Təqlid nədir? Təqlid ağlın ölməsidir. Yəni, başqalarını yamsılamaq, başqalarının dediyini tutuquşu kimi təkrar etmək ağlın ölməsidir. Adam deyir, düşünmə, nə gərək var? Şeyx sənin əvəzinə düşünür. Bizim şeyx deyir, sənin əvəzinə düşünür. Nə gərək var düşünməyə? Düşünməyə gərək yox. Təqlid olsa ağlın ölməsi olur. Təqlidin sonucu nədir? Nəticəsi nədir? Qurana görə. Təqlidin nəticəsi hidayətdən məhrumluqdur. Yamsılamağın hədəfi axırına olacaq, hidayətdən məhrum qaracağı söyləyəcək. Təqlidin səbəbi nədir? Quran bunu söylüyür mü bizə? Quran deyir ki, təqlidin, yəni yamsılamağın, yəni ağlından istifadə etməyərək, düşünməyərək, soruşturmayaraq, araşdırmayaraq inanmağın səbəbi nədir? Bir, cəhalətdir. Sürətlə qurtarmağa çalışıram, cəhalət. İki, təsdiq keçdik. Və bunun altından xüsusiyyət çəkirəm. Adam, məsələn, bir məhzəbə tabidir. O məhzəb nə deyirsəncə ona inanır. Kör tutduğun buraxma sözü var ya Azərbaycan dilində. Deyir ki, bizim məhzəb deyirsə doğrudur, bitti. Şeyx deyibsə doğrudur. Ya sizin məhzəbdə də səhv ola bilər. Ötən səfər sizə misallar verin. 4 məhzəb imamı deyir ki, namaz qılmayan öldürülməlidir. Mən də deyirəm ki, 4 məhzəbin imamının 4-də yalan söylüyor. Quranda namaz qılmayanı öldürün əmri var mı? 2. Əgər 4 məhzəb imamı doğru desəydi, bir anlıq düşünün, namaz qılmayanları öldürün desəydi, nə olardı? Belə bir din ola bilərmi? Yəni, bizdən öncə yaşamış məhzəb alim deyirsən, alim insan deməkdir. Ya bu insanın doğru dediyi də ola bilər, yanlış dediyi də ola bilər. Yəni, bizim düşünmək haqqımız yoxmu? Adam deyir ki, məsələn, İmam Şafii nə deyibsə olur? Ya İmam Şafii bir alim. İmam Şafii ömrünün sonunda, ömrünün əvvəlində dediklərini 30%-dan imtina edir. Deyir, kaş ki deməyəydi. Yaşanabilir mi? Namaz qılmayanları öldürün əmri ilə din olabilir mi? Yəni, belə bir din, yəni siz Azərbaycanda qərək, onda bir cəmsi 100-200 min adam qalar. Qalar, hamını öldürəsiniz. Və bugün yaşadığımız problemin səbəbini bir də budur. Adamları öldürmək haqqın özündə görür. Niyə görə? Deyir ki, namaz qılmırsa kafirdir, öldür. Baxın, nə oldu? Adam halal və haramı yetkisinin özündə gördü.
Deyir ki, mən namaz qılmayanları öldürəcəm. Niyə? Məhzəb imamın deyir ki, namaz qılmayanları öldür. Tək pək Allah nə söylüyür? Allah belə söylüyor. Baxın, nə güzel Allah var. Nə azadlığı sevən Allah var. Ya, nə özgürlüyü sevən Allah var. Allah buyurur ki, istəyən iman etsin, istəyən küfür etsin. Nə azad Allah var ya. Nə qədər insanın iradəsinə, insanın duyğularına, seçiminə nə qədər hörmət edən bir Allahımız var. Deyir, istəyən iman etsin, istəyən küfür etsin. Sənə nə? Mən kafir olmaq istəyirəm. Sənə nə? Kafir olmaq haqqında var oğul. Seç. Allah bu kafir olmaq haqqını ona vermişdir. Ömür seçsin. Başqa nə söylür Allah? Baxın, nə söylür Allah? Allah buyurur ki, insanların çox iman etməz. Azı demir ha, lütfən diqqət edin. Orada önəmli söz çoxdur. Deyir, insanların çoxu iman etməz. Başqa nə söylüyor? İnsanların çoxu alını istifadə etməz söylüyor. Başqa nə söylüyor? Söylüyün mü ayı? Allah belə buyurur. Hər kəsə əməyinin qarşılığı vardır. Allah insana kafir olma özəlliyi də verir. Yəni, istəyirsən, seçə bilərsən. Adam deyir ki, sən kafir ola bilməzsən. Sən öldürəcəm mən. Ya Allah deyir, istəyir, qoy kafir olsun. Allah deyir, kafir olmaq istəyirsən, qoy olsun. Adam deyir, səni kafir olmağa qoymaram, sən öldürəcəm. Bu nə deməkdir? Bu, özünü Allahın yerinə qoymaq deməkdir. Əsil İslam ölkəsi, ateistlərin də mən Allaha inanmıram deyib rahat yaşadığı ölkədir. Bax, önəmli bir söz söylədim. Əsil İslam ölkəsi, mən başımı bağlamıram deyib rahat yaşayan ölkədir. Bizim vəzifəmiz nədir? Təbliğ. Biz deyərik ki, bacım, anam, qardaşım, Allahın yolu budur, səni dəvət edirəm. Adam qəbul edərsə, eyvallah, başımız gözümüz üstündə. Adam qəbul etməsə, biz ona bir şey deyə bilmərik. Çünki Allah buyurur ki, istəyən iman etsin, istəyən kafir etsin. Başqa bir sözündə söyləyim Allahım. Lə ikrəhə fiddin, dində məcburiyyət yoxdur. Adam deyir, dində məcburiyyət var. Sən eləməsən, namaz qılmasan, başını kəsərəm sənə. Həzrət Ömərin dövründə müsəlmanlar bir xristiyan, yəni dəqiq yanında deyə, ya da sinagog, onları uçurdu, bir yerində şey düzəlmişdilər, məcid deymişdilər. Ömər məcid uçurdu. Dedi, haqsızsan, sizin başqalarının dininə, ibadət yerinə toxunma haqqınız yoxdur. Təqlidin səbəbi dedik, təəssüfkeşlikdir. Bu da İslam aləminin bəlalarından biridir. Adamın gözünü məzhəb təəssüfkeşliyi tutur. Öz məzhəbindən başqa bir şey eşitməz. Ancaq onu doğru sayar, vay, vay, vay. Bunlardan mən çox çəkdim, çox əziyyət çəkirəm onların danışanda. Adam kör tutduğumu, heç bir şey doğmaz. Bitti deyə bizim məhzəb deyir durur. Elmsizlikdir. Üç, mənfəətdir. Adam bir şeyi mənfəətinə görə müdafiə edir. Pis niyyətdir. Allahın içində Allaha düşməncəli bir adam. Təqlidin nəticəsi dəlalətdir, dostlar. Bax, son olaraq təqlidi bir alimimiz görün nəyə bənzədi. Qurtubi adlı bir gözəl alimimiz var. Allah ondan razı olsun. Deyir ki, dəvənin ipi var, cilovu var, yüyəni var. O dəvənin ipi, cilovu, yüyəni kimin əlində olsa, dəvə onun ardınca gedər. Təqlidçi ipi başqasının əlində olan dəvə kimdir? Necə demiş? Adam nə gözəl alimdir ya. Deyir, təqlidçi, yəni düşünmədən bir şeyə qəbul edən adam, ipi başqasının əlində olan adam kimi, dəvə kimidir. Dəvə insandan çox güclüdür, amma dəvə acizdir. Hara aparsın, oraya gedəcək, bax. Nə olar? Sizə yalvarıram, ipinizi Allahdan başqa kiməsə verməyin. İpinizi Allahdan başqa heç kimə verməyin. İpini Allahdan başqasına verməmək nə deməkdir? Allahın ipindən tutmaqdır. Allahın ipi də Qurandır. Heç bir şeyxi, heç bir alimi, heç bir şəxsi, heç bir kitabı Allahın kitabının üzərinə qoy. İpini Allahdan başqasının əlinə verənlər ipini şeytanın əlinə vermişlərdir.
Böyük bir dəlalət vardır. Dəlalətin ərəbcə mənası azmaq deməkdir. Özdə bilirsiniz necə azmaq? Qaranlıq gecədə azmaq. Ayə deyir ki, gerçək iman düşüncə ilə bağlıdır. Ayə deyir ki, həqiqi iman təqlidi rədd etməklə bağlıdır. Ayə deyir ki, həqiqi iman seçməklə, anlamaqla, düşünməklə bağlıdır. Ayə deyir ki, təqlid, baxın nə söylüyorum, təqlid müşriklərin və kafirlərin işidir. Allah bizə ağlımızın ipini Allaha verənlərdən etsin. Bizi dəlalətdən, sapıqlıqdan, azgınlıqdan, xurafələrdən, Allah adına din uyduranlardan uzaq tutsun. Bizi Allahın nuru ilə nurlandırsın. Ağlımızı, vicdanımızı, iradəmizi Allahın nuru ilə nurlandırsın ki, həqiqəti görək və həqiqətə təslim olaq. Allahın xeyri, bərəkəti və salamı sizin və ailənizin üzərində olsun. Əs-səlamu aleykum və rəhmətullahu və bərəkatuhu. Sağ olun, var olun, təşəkkür edirəm sizə.